Göbələkdən zəhərlənən Qax rayonunun Tasmalı kənd sakinləri ötən gün həmin kənddə torpağa tapşırılıb. Bu barədə sosial şəbəkələrdə məlumat yayılıb. Ölən az yaşlıların məzarı gül çiçəklərlə bəzədilib. Qeyd edək ki, oktyabrın 19-unda Qaxda bir ailənin 3 üzvü göbələkdən zəhərlənib və onlardan ikisi, 9 yaşlı İbrahim Xəlil Qasımzadə, 12 yaşlı Murad Qasımzadə ölüb.